Xanım var ki, bir xanım ondan otursa boşanmaq fikrinə düşər. Elə söhbət ondan. Xanım da var, o xanım gelib ondan otursa nə olar? Səbir öyrənər, helm öyrənər. Biraz fikirləri dəyişər, baxışları dəyişər. Başa düşürsən? Ailəni dağıtmaz. Elə ailə ol ki, digər ailələr sənə baxıb ibrət alsın. Sənə baxsına görsə sən necə qənaətçisən. Sənə baxsına görsə necə səbirlisən, həlimsən, necə fədakarsan. Ailə belə olar. Ailə bu şəkildə cəmiyyəti hidayət edir. Belə ailələr həmişə olub və həmişə də olacaqlar. Nümunəvi ailələrdir. Evlərindən nur tökülür, bərəkət tökülür. Ayələr, dualar, kişi biri digərini başa düşür, xanım biri digərini, ibadət var, sübhlər qəzaya yetmir, Quran oxunur, tilavət olunur, qonaqlar var o evdə, qonaqlara xidmət olunur, dua məclisləri qurulur, elm var, mərifət var, savad var. Belə bir ailələr.